Suqovuşan 1992-ci ildən 2020-ci ilə qədər erməni işğalçı qüvvələrinin nəzarətində olan 44 günlük vətən müharibəsi zamanı 2020-ci ilin oktyabrın 3-də işğaldan azad olunan şəhər tipli yaşayış qəsəbəsidir. Buna qədərki adı Madagiz olub. 1943-cü ildə şəhər tipli qəsəbə statusu alan bu yaşayış məntəqəsi və ətrafı son müharibə zamanı ilk növbədə relyef və düşmə müdafiə səddinin konfiqurasiyası baxımından olduqca əhəmiyyətli idi. Belə ki, qərb kənarında su anbarı yerləşən və ətrafı sərt yoxuşlu dağlar olan Suqovuşan müdafiə üçün çox əlverişli bir yerdir. Sanki dar bir dəhlizdir. İşğal dövründə Suqovuşan düşmənin müdafiə sisteminin şimal istiqamətindəki əsas strateji əhəmiyyətli qovşağı idi. Burada işğalçı erməni ordusu özünün seçmə birləşmələrini yerləşdirmiş, müvafiq arxa cəbhə infrastrukturu, mürəkkəb istehkam və maneələr, minalanmış sahələr və keçilməz zolaqlar qurmuşdur.